Rəşid Təzəbəy əsasən sənə niyyət deyilir. İki aşiq qovuşan vəslə səadət deyilir. Adəmi əhv edən Allah sizi də əhv eləsin. Odur yoxdan var edən, isminə rəhmət deyilir. İki dünya gözəlliyində iki evlad olar. Fərqi yox qız ya oğul, nemətə nemət deyilir. Xətmi Peyğəmbərin əskər dediyindən biri yol. Xətmi Peyğəmbərin əskər dediyindən biri yol. Cəbrəyil vasitəsi ilə sonra xəlvət deyilir. Qaldı Rasim sənə öz arzuların arzu edir. Hansı ki hər iki aləmdə məhəbbət deyilir. Hansı ki hər iki aləmdə məhəbbət deyilir. Şanımız parlayır.